Belə bir deyim var, cənnət anaların ayağı altındadır. Elə qadın dedikdə hamının ağlına ilk növbədə öz anası gəlir. Hədiyə verdiyimiz ilk insan da anamızdır. Bu gün də qadınlara, ilk növbədə analara həsr olunub. Əsərin adı mərhəmətdir, yəni qadınlarda olan bütün insanlığa doğru, yəni ki, analıq hisslərinə aid olan mərhəmətdən gedir söhbət. Çalışmışam ki, bu əsəri əsərdə qadınlarda olan mehribançılıq hisslərini, analıq hisslərini göstərə biləm də, yəni. Müasir dövrdə qadınların cəmiyyətdə rolu artmaqdadır. Onlar ölkə həyatının bütün sferalarında fəal təmsil olunurlar. Xanımların fəaliyyəti rəssamların əsərlərində də geniş təsvir olunur. Bütün qadınları mən şahzadə kimi görmək istəyirəm və ona görə də elə də görürəm. Və ona görə də mən orada görürsünüz, əsərdə açarlar var. Və bu açarların hamısı bu qadının əlindədir. Yəni bu böyük bir bunun mənası var. Dünyanın yeri gəlində açarları elə bu qadınların əlindədir. Və onu da ələ keçirmək olmur, mümkün deyil. Yəni bu əsrlər boyu belədir. Rəssamların gözündən heç nə yayınmadığından onlar qadın gözəlliyindən də yan keçə bilmirlər. Onları böyük işlər yaratmağa ruhlandıran da elə ətrafdakı gözəllikdir. Qadının daxili aləmi, onun gözəlliyi və onun ətrafını əhatə edən elementlər və onların gözəlliyindən, yəni bəhs edən bir qadın gözəlliyini tərənnüm edən bir əsərdir. Yəqin ki, şüuraltı olaraq hansısa bir obrazda, yəni məndən yan keçmədiyinə görə, ona görə bu əsər şüuraltı təfəkkürdən, yəni təxəyyüldən əmələ gələn bir əsər oldu. Sərgidə qadının bütün obrazları öz əksini tapıb. Əsərlər sərgiyə gələnlərin ürəyincədir. Qadın obrazı həmişə rəssamlar üçün çox maraq doğurub və mənim çox xoşuma gəldi. Mən incəsənətin böyük pərəstişkarıyam. Şəkillər çox gözəldir, sevinclə, sevgi ilə doludur. Rəssamlar qadınların daxili aləmini əks etdiriblər. Mən bir qadın kimi çox bəyəndim. Bu sərgi optimist hisslər ötürür insana. Əsrlər boyu qadınlar kişilərin ilham pərisi olub. Qadınlara şeirlər, poemalar, dastanlar, mahnılar, rəsm əsərləri həsr olunur. Lev Tolstoy demişkən, qadın elə bir mövzudur ki, onu nə qədər müzakirə etsən də, həmişə yepyenidir. Orxan Məmmədov, Süraya Quliyeva, Feruz Rəhimov, CBC.